Sen kimsin? Ben. Burada senden başka hiç kim yoktu. Beni bura xidmətçi göndəriblər. Kim göndərib? Rafiq müəllim. Mənə xidmətçi lazım deyil. Çıx get buradan. Ha müəllim. Pulu nə vaxt qaytarmaq fikrin var? Nə bilim, 50 min manat çox puldur axı. Heç olmasa mənə bir 2 həftə vaxt verir. Neçə həftə? Nə 2 həftə? Müəllim, get, pulu tap gətir. Get. Mən indi o boyda pulu necə tapım? Çox maraqlı insansan müəllim. Bəs bilmirdin ki, bir gün pulu borc alanda o borcu qaytarmaq lazımdır. Hə? Get. Get müəllim, get. Bilirəm. Amma xahiş edirəm, mənə biraz vaxt verin. Mən pulu mütləq tapıb gətirəcəm. Yaxşı. Sənə 2 gün vaxt verirəm. Pulu tap gətir. Müəllim. Pulu tapıb gətirməsən, sənə və sənin ailən üçün çox pis olacaq. Bunu mən sənə deyirəm. Bilirəm. Ancaq xahiş edirəm. Mənə biraz vaxt verin. Mən pulu mütləq tapıb gətirəcəm. Ancaq 2 günə mən o boyda pulu verəcəm. Bəs bilmirdin ki, bir gün qumar oynayanda, bir gün udub, bir gün uduzacaqsan. Neyse, müəllim get. Get müəllim. Sana. Eğer yemeği beğenmediyse başka bir şey de pişirebilirim. Zəhər bir şey. Qoyarım, hamının canı qutarsın. Hamıdan canımız qutarsa nə olacaq ki? Bunun sədaqli yoxdur. Salam qızım. Evdə kim var? Heç kim yoxdur təkəm. Hə, bəs evdəkilər haradadır? Anamı həkimə aparıblar. Bəs sən nə əcəb, heç yana getməm, sən evdəsən. İşim yoxdur, evdəyəm. Hə. Sən də çıxıb getsən yaxşı olar, Rəşad gəlib görəcək. Əş, görsün də. Görməzsin, yoxsa aramızda qırğın olacaq. Əcəbdir, öz evimdən didərcin düşməliyəm. Bəli, bəli. Oldu, başa düşdüm, çox sağ olun. Deməli belə, Ülkər xanımı vuran maşın Fuad bəyə məxsusdur. Necə yəni? Yəni ki, sizin oğlunuz Fuad bəy Ülkər xanımı öz avtomaşından vurur. İndi zəhmət olmasa Fuad bəyin yerini deyin. Biz hardan bilə, heç evdə yoxdur. Biz dəqiqləşdirərik. Biz sizə dedik axı evdə yoxdur. Evdə yoxdursa siz niyə narahat olursunuz? Biz narahat olmuruq. Narahat olmuruq. Biz araşdırırıq. Siz bizə inanmırsınız deyə biz belə danışırıq. Bizim işimizdir. Biz araşdırırıq.
Bir kıza göre belə eləyirsinizsə, başka tərdi olanlar neyin olsun? Özünüzü yazığınız gəlsin. Bunu mən bilərəm. Mənim işimə burnuğu sopma. Mən məsləhət verirəm. Mənə heç kəsin məsləhəti lazım deyil, işinlə məşğul ol. İmkan versəydiniz, işimlə məşğul olardım. Sən yaman çox danışırsan, ha? Mən sizin yaxşılığınıza görə deyirəm. Sənin yaxşılığın mənə lazım deyil. Çıx get buradan. Zəhrim arı. Fuadı tutacaklar. Neyine bilirik? Sanım oğlu yere işi görmemişten evvel fikirleşiydi. Bile bile eliyip bir şey fikirleş. Ben hiç ne eliyemem. Görmüşsen polisler de aktarır. Sen indi razı olacaksan Fuad'ın tutulmağına. Fuad ne vaxt bir yerde bir dinç oturup ki? O yere sevinsin ki kız ölmeyip sağdı. Eğer sakitleşeceksinizsə, əsəbləşəndə mənə vura bilərsin. Sən geçsən, mən sakitleşərəm. Mən geçsəm, axı siz yenə susacaqsınız. Mən susmaq istəyirəm. Heç kimlə danışmaq istəmirəm. Mənə həyatdan başqa heç kəs lazım deyil. Söndür amanını. Söndürürüm amanını! Bizim mahnımızıydı. Yadlar gelir dolma olur, yaktım olur. Mehabetler öten ömür nadıl olur. Ey hayat sen ne garibesin. Ey hayat sen ne garibesin. Anam gir gelin. He gelirler. Reşat hanım. Reşat? Reşat bilmirəm nəsə işi oldu çıxdı. Nə iş? Nə bilim hiç gelinden beri evde tapılır ki bütün gün nəsə işleri olur. Ne olup neyinirsin Reşad'ı? Hiç, deyirəm bir oturup söhbət eləyər deyirəm. Gələndən heç də oyunca yüzünü görməmişəm. Həsrət! Otaqdan çıxmışsan, ha? Niyə çıxam, ha?
Niye? Kimin var bu evde? Sen niye bilirsin Nesret? Sadık evden çıkıp gidip. Nezir'in de anası ölenden sonra ölü kimi bir şeydi. Elmira da bizi koyup gitti. Tek kalmışam. Bak bu aram senin öz günahındı. Elmira da, Nezir'in de, Sadık da, hayattan senin öz günahından gitti bu evden. Ben size neyin emişem axı? Sizin yaxşılığınızdan başka hiç fikirləşməmişəm. Sen bizim yaxşılığımızı fikirləşsəydin, indi Nəzirin də, Sadiq də, Elmira da, həyat da burada olardı. Həsrət. Nə həsrət, hə? Nə həsrət? Bircə də nə həsrət qalıb adını çəkirsən bu evdə. Bundan sonra mən də olmayacağım bu evdə, başa düş. Sevdiğinizin adı hayattı. Bilirim. Bütün otağda onun adı yazılıb. Az qala gözlerinizde zeyir. Bu mahnını sevməsəydiniz belə. Onun adını eşitmək sizə xoş olardı. Neyse bir söz dedim. Yok. Sizi pis hatırlar ağladır. Onun hatırları pis değil. Üzür istedim. Bu ne vaxta kimi devam edecek? O vaxta kimi ki ben hayatımın yanına gideceğim. Ama o sizi öz yanında görmek istemedi. Böyle danışma. O sizi tek koyup gitti. Dedim böyle danışma. O öldü. Gel şu aşağı biraz yemeği. Kuzum, yemeği yemek istersen, hap oğlum. Niye böyle eləyirsən axı? Fuad oyanda başımızı oynatır. Səndəki belə. Niye bizim ailəmiz belə oldu axı? Ay Allah, babam yatmaq istəyir. Canım. Şşş, bak. Gel yatağı. Sən niyə başa düşmək istəmirsən ki, sən belə elə deyicə mənim ürəyim partlayır. Ürəyim partlayır! O mənim üçün ölməyib. Yanımda olmasa da, həmişə mənim ürəyimdədir. Ne kadar ki benim yüreğim dövünür, o yaşayacak. Tek sizin derdiniz yoktu. Tek siz ağlamırsınız.
Bəlkə siz sevdiyinizi itirməmişsiniz. Başta sənin üstünə qışqırdım. Kəş təkcə mənə gedəydiniz. Özünüzü yox. Əgər açsansa yemək ya. Məni gözləmə. Nə vaxt canımız qutaracaq bu problemlərdən? Səbr eləyək. İnşallah hər şey yaxşı olur. İnanırsan bizdə də eyni vəziyyət. Xəyalənin başına hava gəlir. Evdə özünə kukla ilə oynayır. Fuatdakı maşından adam vurur. Durdu. Niyə qəsdən vurur? Yox. Bilmirəkdən olur. İndi polis onu axtarır. Qaçıb gizlənir. Heç biz də bilmirik haradadır. Sadiqdə xəyalənin günündədir Murad. Dəli kimi o. Heç evə də gəlmir. Evdə fəhər başlı adam da qalmıyor. Həsrət zibildə bir tərəfdə. Niyə? Nəsə edir? Yox, iş nələmir. Sadəcə əsəblərimə toxunur. Anası mən çətin bir evdə yaşadım. Ana, mən nə günah eləmişəm ki, uşaqlar mənə belə eləyirlər, hə? Səbir elə, bala. Səbir elə, hər şey düzələcək. Sadiq, nəyin ki mənlə? Ümumiyyətlə, heç kimlə danışmaq istəmir. Elə fikirləşir ki, həyatın ölümü mənim günahımdır. Həsrət də sevincin, Elmiranın ölümünü günahını məndə görür. Sən özünü günahkar sayma, bala. İkisi də başa düşəcəklər ki, burada sənlik bir şey yoxdur. Elmira ilə həyatın dərdi təzədir deyənə belə eləyirlər. Sən özünü günahkar sayma. Bir gün gələn, bir gün gedir. Ana, onlar başa düşmürlər ki, mən əzab çəkirəm. Onlar başa düşmürlər ki, mən nə həyatını, nə Elmiranı, nə sevincin ölməyini istəməzdim. Fikir eləmə qurbanın oğlum. İkisi də səhv fikirləşdiklərini başa düşəcəklər. Gəlib səndən üzr istəyəcəklər. Xoş gəlmişsiniz. Xoş gəldim, gəlmədim. Sənə nə? Buyurun, keçin. Keçəcəm də, səndən icazə almayacam ki.
Bura bak ya. Sen kimsin ha? Burada ne inirsen? Ana. Vallahi seni bu ola saldırdım ya. Ben de onu bu derde saldırdım. Meleğe bilmedim ne ineyim. Ben dillerden bugünü gözlemişim. Gözlemişim ki seni bu halde görüyorum. İllerden gözledim ki bir defa ben oğul diyebilmeyesen. Balam diye bir kucaklayabilmeyesen. Yakşı olacak. Yakşı olacak ben. İnşallah muharecen de alınacak. Danışacaksın. O kadar danışacaksın ki. Oğlum da diyeceksin. Balam da diyeceksin. Bak böyle kucaklayıp danışacaksın. Her derdini, her sözünü diyeceksin. Benim güzel oğlum. Yüreğini sıkma. Hiç sıkma. Hiç. Sabır ol. Fuat ki beni bugüne koydu. Görününde onu ben de güne koyacağım. Ne yiyeceksin? Ne yiyeceğim? Onu tutturup ömürlü tölmeye saldıracağım. Lazım değil kızım. Bir sefti de oğlum. Özün de bilirsen ki o bilereyden bunu eylemeyeyim. Bilereyden oldu olmadı iyi. Bana dahli yoktu. Ben indi nece eziyet çekirem, sonra da eziyet çekecek. Sen ona yok, bize eziyet vereceksin. Senden değilim Cafer. Burada ne inirsen, kimsen ha? Ah medeniyetsize bak be, cevap da vermiyorum. Rabbin giyimine zatına bak. Necesin? Gözüme yakışı görünürsen bugün. Sadık, gezmeye gelirsen sen, ben de gelirim seninle bir yerde gezeydi. Sadık, düzünü denen üreğinle sesleyir, işim getireyim sana. Sabit mene sizde. Dilem anamın muhalecesini neyin yiyek? Nece olacak? Bugün yine gideceği. Hekimin pulunu da vermeliyi. Pul yığmışsınız. Biraz yığmışık. İş yerinden de borç almışım. Şimdi bugün terapi yaparanda hekimin kalan pulunu da vermeliyi. Mesuliyetsiz eləmək olmaz. Üstünə tez düşsək, tez də sağlar da. Düzələcək inşallah. Sadık, ben sana ne inemişim axı, he? Menden bile rəftar niye inirsen? Sadık, xahiş edirim, evimize qayıt. Sadık!
Onlar haradadır? Kızım, gel sen bu fikrindən daşın. Ola bilməz ey. Mən Fuadı tutturmasam, rahat dayanan deyiləm. Biz səhərdən səninlə sakit-sakit danışırıq. Amma görürəm, sən başa düşmək istəmirsən. Neynəməliyəm, ha? Məni bu vəziyyətə gətirən adamı bıraxım, rahat-rahat gəlsin. Özün bilərsən. İndi mənim şərtimə qulaq as. Ya Fuaddan verdiyin şikayəti geri götürəcəksən, ya da elə bu dəqiqə rədd olub bu evdən gedəcəksən. Alışmışım bizim kanallar üçün. Satışı 0.10.760 manat. 1 avronun alışı 1.10.404. Ne oldu Cavit? 1.10.720 manat. Pulları tapa bilmedim. 0.10.234. Necə yanı pulları tapa bilmedim? Yoktu da pullar yoktu. Necə yanı yoktu? Haradadır pullar? Bilmirəm. Kimse götürür. Necə kimse götürür be? Ev bizim ev değil. Bizden başka kim götürebilir pulu? Niye hamı benim işime karışır? Niye hamı istiyor ki seni yadımdan çıkardım? Bundan sonra ben hoşbaxt olsam... Sənə xəyanət eləmiş olarım. Sənin saçların, gözün, yüzün, onlar bir dolmuyor. Niye beni tek koyup gittim? Bir söz demək istəyirəm. Eşitmək istəmirəm. İndi sən ən çox eşitmək istədiyin sözü eşidəcəksən. Bundan sonra sən evə qayıdacaqsan. Nəinki evə, hətta həyatıva qayıdacaqsan. Pul sən götürmüsən. Mən... Hə, sən! Ayaqlarımı Fuad belə eləyib. Ona görə məni heç arata bilmərsiz. Hikmət, mənə biraz pul lazım. Nəyin üçün pul? Mən bilirəm, sən kimsən. Və bu evə niyə gəlmişsən? Saatlar tekimler üstündür.
sen kaytar.